İnsan yaşadığı həyatı seçmir. Sadəcə məcbur qalır. İçində min arzun, min istəyin olur. Amma heç birinə çata bilmədən hər gün eyni yorğun sabaha uyanırsan. Gülürsən, amma içində qopan səsləri heç kim eşitmir. Hamı səni yaşayır sanır. Amma sən çoxdan içində ölmüsən. Çarəsizlik odur ki, gedəcək yerin olmaya, dərdini danışacaq bir nəfər tapmaya, ümidin tükənə-tükənə yenə də nəfəs almağa məcbur qala. İnsan bəzən o qədər yorulur ki, artıq nə xoşbəxt olmaq istəyir, nə də nəyisə düzəltmək. Sadəcə bitsin hər şey istəyir. Ən ağır həyat isə sevmədiyin taleyi susaraq yaşamaqdır. İçin ağlaya-ağlaya yaxşıyam deməkdir. Hər gecə, hər gecə gözlərini tavana dikib, kaş ki həyatım başqa cür olardı deyə düşünməkdir. Amma səhər yenə heç nə olmamış kimi ayağa qalxmaqdır. Yenə heç nə olmamış kimi ayağa qalxmaqdır.